Salam hörmətli izləyicilərimiz, xoş gördük sizləri. Bu gün Masazır qəsəbəsi əsas prospekt yolun üstündə çoxlarının arzuladığı, çox müştərilərimizin axtardığı, təklif irəli sürdüyü yola yaxın ev olsun. Bu da sizin üçün yola yaxın 3 otaqlı, 1 sotda 7 daş kürsülü, 2 metr zirzəmili həyət evimiz, şəxsi evdir. Sənədlər bələdiyyə sənədidir, notarial qaydada etibarnamə şəklində qaz, su, işıq sayğacları ada keçsəm ilə alqı-satqı olacaq. Həyətinə bir maşın rahat girir. Əsas yolun üzərindədir, hörmətli izləyicilərimiz. Qapını aç, marşruta min, bax belə bir yerdir. Mərkəzi kanalizasiyası var, qazı, suyu, işığı, interneti, telefonu var. Hal-hazırda evimizdə yaşayış yoxdur. Kombisi var, kombisini təhlükəsizlik üçün çıxardıb evin içinə qoyublar. Qiymət 56 min manat, real müştərilərə qiymətdə endirim olunacaq. Evimiz 50 kvadrat, 56 min manat, real müştərilərə qiymətdə endirim mütləq olunacaq. Evimizin içinə daxil olduq. Bax, giriş bu cürdür, 10 kvadrat boş ərazi var. Salonumuzdur, 15 kvadrat, 3-ün 5-ə. Kombi sistemi var, radiator var. Təmirə ehtiyac yoxdur, belə də yaşamaq mümkündür. Çiçəklər var, şəxsi əşyaları götürüləcək, hörmətli izləyicilərimiz. 56 mindən də aşağı yeri var. Mətbəximiz 8 kvadrat, görürsünüz. Mətbəx mebeli, qaz, vannik, aspirator, hər bir şərait var, mövcuddur. Sanitar qovşaq hissəmiz, döşəmədən isitməli, kombi bax buradadır. Kim alsa montaj eləyə bilər. Evimizdə 4 dövrəmə qoşa daş, hörmətli izləyicilərimiz. Sadəcə sənəd, bələdiyyə sənədidir, alan özü də düzəldə bilər. Etibarnamə veriləcək notarial qaydada, özü də düzəldə bilər. 10 kvadratlıq bir yataq otağımız genişdir, pis deyil. Evimizdə 2 yataq otağı, bir salon, hol, mətbəx, sanitar qovşaq. 10 kvadratlıq isə bir yataq otağımız. Burada görürsünüz, qabaret mebeldə yığılıb, bura taxta yerləşir. Hal-hazırda ev sahibi başqa evdə yaşadığı üçün bu evə ehtiyacı yoxdur, satır. Evimiz də qoşadaş, hörmətli izləyicilərimiz. 56 min manat, 50 kvadratlıq ev. Real müştərilərə endirim olunacaq. Alqı-satqıda notarial qaydada həyata keçəcək, təhlükəsiz bir sənəddir. Alan özü də düzəldə bilər. Buyurun, hörmətli izləyicilərimiz, söz sizdə. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.